Uşaq hüquqları haqqında konvensiya BMT-nin baş məclisinin 44-cü sessiyasında 20 noyabr 1989-cu il tarixində qəbul edilmişdir. Birləşmiş Millətlər Təşkilatının nizamnaməsində bəyan edilmiş prinsiplərə uyğun olaraq cəmiyyətin bütün üzvlərinin ləyaqətinin bərabər və ayrılmaz hüquqlarının tanınmasında yer üzündə azadlığın, ədalətin və sülhün təmin edilməsində əsas hallardan biri hesab edilir. İnsan hüquqlarının ümumi nizamnaməsində Birləşmiş Millətlər Təşkilatının uşaqların xüsusi qayğıya və köməyə hüququ olduğunu bəyan edir. Uşağın belə xüsusi müdafiə olunması zərurətini 1924-cü il tarixli Cenevrə Uşaq Hüquqları bəyannaməsində və 1959-cu il noyabrın 20-sində Baş Məclis tərəfindən qəbul edilmiş Uşaq Hüquqları bəyannaməsində nəzərdə tutulduğunu və İnsan Hüquqlarının Ümumi bəyannaməsində mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktda, iqtisadi, sosial və mədəni hüquqlar haqqında beynəlxalq paktda belə uşaqların rifahı məsələləri ilə məşğul olan ixtisaslaşdırılmış idarələri və beynəlxalq təşkilatların nizamnaməsində mən müvafiq sənədlərində qeyd edilmişdir.